5 imtiyaz federasyonundan qabaq, bu yadda olsun. Qordi traktorun barəsində buyurdular yoldaşlarımız. Feilən vuracam 5 imtiyaz biz federasyondan qabağıq. Kulli federasyon bir tərəfə, traktor bir tərəfə. Kulli federasyon bir tərəfə. Biz mesela Sepahandan, Piruzudan, ondan sonra Fullatdan onlardan yox. Biz 5 imtiyaz federasyonundan qabaq, bu yadda olsun. Bu iki bağ qət olur vəsətdə, bunda çox söz var. Onların içində qət olmur, bizim içində qət olur. 5 imtiyaz biz ait hacıdan, 5 imtiyaz biz komitə inzibatıdan, 5 imtiyaz davərandan, 5 imtiyaz vardan qabaq. Bunu təbrik edirəm ki, o həvadarlara biləxərə bir veslah vardı. Bir dənə pişnahadı var, o da budur ki, gördünüz o qol ki az qalırdı, Fulat vursun, o bazikun xarici başın verdi qabağa. O top ki, o cür hücumla vururlar. Allah bilir neçə kilometr saat, saniyə veslah gedir o top. Baş qabağa vermə, top oynayanlar bilər, bəlkə zərbəsinə dururlar. Candan gedir. Ay Xudazadə Əzizi durur, rədd qeyrətdir, damar, qeyrət damarı veslah Təbrizə görə, traktora görə şişib. Mən xahişim budur ki, əgər mümkün olsa bunu təsvir eləyək, gətirək, ünvanı şəhərvənd iftixariyə, Təbrizi o xarici oyunçulara burada bir təcrid eləyək belələrindən, şəhərvənd iftixarı Təbriz ünvanında belələrinə bir eslah bir imtiyaz verək, və o biləxər onlar öz məmləkətlərinə gedəcəklər. Amma nişan verək ki, bu tarixi işi ki, qəhrəmani traktordur, buna biz ərziş qayılıq. Xiyabanı qəblən ərz eləmişdim, mənim Zubar qardaşım Hacı Rastlı duvardan tərtiblədi, Hacı Əmin Həqqiyan da duvardan səhə qoydular. Bir xiyabanın da traktor adına qoymasına yeri vardı və vaqəən məmnun və təşəkkür Ağay Nursudan. O namə iki dünən yazıb, vaqəən adi namədir. Təbrizin fərhəngini nişan verir dünya. Bir belə zülm, bir belə tohin, bir belə cəsarət, bir belə bizim həqqimizi yemək, amma dünən o namə göstərdi ki, Təbrizin fərhəngi, türklərin fərhəngi hardadır. Ki, buyurdu, biz در کنار bir ki, timi vərzişi yox, timi fərhəngi.